Zəngəzur yolunda o günü gözləyirik ki, mən orada təlimatçı kimimi, maşinist kimimi o yolda mən qatar idarə edeyim. Addım-addım, deyək dəmir yolçu dili ilə şipal-şipal tanıyıram. 40 ildən artıqdır ki, mən dəmir yolçuyam. Zəngilan rayonunun Şahabli kəndində dəmir yolçu ailəsində anadan olmuşam. Babam, əmlərim dəmir yolçu olublar. Atam Həsənov Vəli İncivan qəsəbəsinin stansiya rəis müavini olub. Mən orta məktəbdə oxuyandan belə deyirdim mən dəmir yolçu olacam, mən maşinist olacam. Kəndimizdən də qatar keçirdim İncivan. Kafanızda bu yolu işləyəcəm. Qismət oldu o arada maşinist işlədim də. 4 il maşinist köməkçisi işləyəndən sonra maşinist kimi iş fəaliyyətimə başlamışam. 88-ci illərdən qonşularımızın ərazi iddialarımı deyim, başlayandan sonra orada biz çox çətinliklər çəkmişik. Ermənistanda yaşayan Azərbaycanlıları oradan teplovozun içində, vaqonun içində çox əziyyətlərlə gətirmişik. Bir neçə maşinist köməkçilərimiz şəhid oldular. 93-cü illərdə məlum səbəblərdən elə vəziyyətlə əlaqədar, ailə vəziyyətinə əlaqədar köçdük gəldik. Həmin vaxtdan mən Biləcər Lokomotiv deposunda maşinist kimi işə başlamışam. Hal-hazırda mənim manqamda 44 nəfər briqada üzüm var. Onlardan 23-ü maşinist, 21-i maşinist köməkçisidir. Bizə yeni maşinistlər gəlir, tanatlı uşaqlardır, imtahan verib gəlirlər. Gənc maşinistlərlə axşam saat 20-də 8-də gedirəm, tezən saat 8-ə qədər o adamı müşahidə edirəm. Ondan sonra əgər maşinist hazırdırsa, rəyimi bildirirəm ki, müşahidə elədim, bu adamı maşinist işləməsinə yazılı rəy verirəm. Zəngəzur yolunda o günü gözləyirik ki, təlimatçı kimimi, maşinist kimimi o yolda mən qatar idarə edeyim. Yəni o yolları mən göz yummadan bilirəm də, yəni bütün cavanlığım orada keçib. Haradasa deyək 42-44 kilometri addım-addım, deyək dəmir yolçu dili ilə şipal-şipal tanıyıram. Mən oranı göz yumulu gedərəm. Mən ailəmi, uşağımı dəmir yolun çörəyi ilə böyütmüşəm. Bir yandan ən yüksək dəmir yolun fəxri fərmanın nəsilləmə dəmir yolçusu olmuşuq. Amma o həmən medaldan, orderdən bir dənə məndədir. Yəni bu da fərəh duyucudur. Mən dəmir yolçuyam.